Ermənistan ötən günlərdə rəsmən NATO təlimində iştirak edəcəyini dedi. Buna təbii ki, Moskvada artıq neqativ reaksiyalar gəlir. Moskvanın artan təzyiqləri fonunda biz Paşinyanın qərbə daha çox sığınmağa çalışacağını görəcəyikmi? Hətta məsələni bir qədər də qəlizləşdirim. Sizcə Moskvanın təzyiqləri İrəvanı Qafqazda artıq əsas söz sahibinə çevirən Bakı və Ankaraya yaxınlaşdıra bilərmi? Bilirsiniz, biz belə qoysaq sualı daha yaxşı olar ki, mən belə hesab edirəm. Ermənistan artıq Paşinyan hakimiyyəti və eyni zamanda xalqı birlikdə artıq konkret olaraq istiqamətini götürüblər qərbə tərəf. Bu artıq möhkəm qarşısı alınmaz bir prosesdir. Yəni bunu heç bir kənar qüvvə bu prosesdən döndərə bilməz. İndi mən bu sual belə qoyula bilər ki, Rusiyaya tərəf müəyyən yaxınlaşması ola bilərmi Ermənistanın? Müəyyən dərəcədə əlaqələrin, münasibətlərin düzəlməsi ola bilərmi? Amma mən belə hesab edirəm ki, bu yöndəki Ermənistan istiqamət götürüb qərbə tərəf. Və bax, bütün bu son hadisələri də misal gətirmək olar. Beynəlxalq Haqa Məhkəməsi məsələsini, Roma statusu məsələsini, sonra Rusiyanın da bu süd məhsulları, qida məhsullarının qadağan edilməsi Ermənistana tərəf görünməmiş bir hadisələrdir. Bu proses get-gedə əslində aradakı münasibətlərin uçurumuna doğru gedir. Və buna da belə hesab etmək olar ki, çalışır ki, Rusiya bilir ki, Ermənistan əldən çıxıb. Amma çalışır ki, müəyyən qədər heç olmasa öz mövcudluqlarını saxlasın, heç olmasa bir müəyyən bir dövrdə. Ona görə də arada möhkəm hesab edirəm ki, Ermənistan bir meydandır. Artıq bir, təxminən də belə desək, siyasi cəhətdən heç olmasa bir Ukrayna kimi hərbi tərəfini götürməsək də. Və burada bu meydanda da bu münasibətlər get-gedə gərginləşə bilər. Və get-gedə münaqişə gərginləşə bilər və burada da Azərbaycan, Türkiyə nəyə görə lazımdır Ermənistana və Ermənistanın həvadarlarına? Burada bu Qərblə Rusiya arasındakı bu münaqişə, Ermənistan üzərində münaqişədə qonşu ölkələrin hansı tərəfi tutması, yaxud da bir tərəf qalması, yaxud da Ermənistana qarşı olmaması Ermənistan üçün çox vacibdir. Yəni, Türkiyə ilə Azərbaycanın. Çünki İrana da etibarı yoxdur. Ermənistanın sabiq baş naziri Hrant Baqratyan deyib ki, Qarabağda torpaq quruyan kimi müharibə başlayacaq. Ermənistanın bəzi dairələrinin yeni müharibə anonsu mu deyim, istəyi mi deyim, reallaşacaq mı? Mən hesab edirəm ki, ümumiyyətlə, məntiqlə bu müharibə məsələsi, Ermənistanın Azərbaycanla müharibə istəyi məsələsi heç bir, bu da ki, bütün məsələləri analiz etsək, müşahidə etsək, hətta bir normal gözlə. Bu, heç bir uyğun gəlmir bu. Çünki onların başı bu saat çox güclü olaraq Ermənistanın qərbə tərəf meyilliyi gedir və Rusiya ilə, Rusiyadan təhlükə gözləyirlər. Bu da əsas məsələ bununla qarışıqdır. Ona görə Azərbaycana qarşı düz Azərbaycan öz mövqeyini möhkəmləndirir, artıq möhkəmləndirir və hər bir situasiyaya hazırdır. Və proseslər də göstərir ki, Ermənistan, bax, Azərbaycan bu son dövrlərdə qarşı durmalar yarandı, nə qədər irəli getdi, nə qədər addımlar atdı.